Salam dostlar, bu günün 4-cü yeni saytlı səhifə təqdim edirəm. Saytın linki video nərlər qismində, baxış xnalar qismində var. Hərçinkdən daxil olub qeydiyyat ola bilərsiniz. 1-ci xana e-mail ünvanı, 2-ci, <coughs> 3-cü xanalara sayta giriş parol olub 4-cü xanaya 6 rəqəmli danış parolunu yazıb qeyd olursunuz. Çox danışmadan sayt haqqında məlumat vermək istəyirəm. Saytda qeydiyyat zamanı bonus vermir. E, bəzi paketlər var, 9 dollarlıq 70 dollarlıq və 200 dollarlıq, demə 9 dollarlıq paket. Gündəlik içində 2 dollar 69 sent verir. 70 dollarlıq paket gündəlik 16 dollar 99 sent verir. 200 dollar isə gündəlik 50 dollar verir. Bizim burada 9 dollar depozitimiz var. İnvest bölməsindən 9 dollarlıq bu paketa invest edirəm ə və nəsrı arqay qayıdıram qurtub izrab hissəsinə daxil oluram. İzrab hissəsində bizdən çıxarış adresi quraşdırmamızı istəyir. Bu hissəyə US T L 20 adresimizi kopyalayıb yapışdırırıq. US T L 20 adresini kopyalayıb yapışdırdıqdan sonra 6 rəqəmli ödəniş parolu yazıb submitə vurursunuz söz adres quraşdırılsın. Ondan sonra yenidən 2.69 bura yazırsınız və ə e, bu hissəyə 6 rəqəmli ödəniş parolu, bu hissəyə çıxarış adresinizi USD tele 20 və submitə vurursunuz, çıxarış uğurla alınır. 3-5 dəqiqə ərzində sizin hesabınıza pul gəlir, binans hesabınızdan xərcləyə bilərsiniz. Depozit etmək istəyən dostlar üçün riçarj bölməsi yerləşdirilib. Riçarj bölməsinə daxil olduqda sizin bir adres verilir. Həmin adresi kopyalayıb e, depozitinizi edirsiniz və 5-10 dəqiqə ərzində sizin hesabınıza pul gəlir ə tim qismində də sizin dəvət linkiniz var. Davət kodunuz yəni şəbhə məntəbat link, davət kodunuz kod vasitəsilə dostlarınızla da çox qazana bilərsiniz. Əbədi şey burda sizin dostlardan gələn qazanclar göstərilir. Level A 11%, Level B 4%, Level C 2% komanda zərir qazançı verir. Sayt İngiliscə olduğu üçün, sayt dili başa düşməklər üçün yuxarı hissədən dil bölməsi var ki, həmin dil bölməsində həm rus dili, həm də türk dili yerləşdirilib. Türk dilində qoyaraq saytda yazılan sözləri başa düşə bilərsiniz. Saytla bağlı suallar isə bu qulaqçı işarəsinin üzərinə basdıqda gələn Telegram hesabında yazırsınız, çünki saytın sahibləri onlardır. Çox vaxt rəylərə yazırlar, amma rəylərə yazmaq ehtiyacı yoxdur. Saytın birbaşa öz sahiblərinə yazsanız daha yaxşıdır çünki mən də sizin kimi investorum. Bu gözəl dostlar sağ olun, saliqlaq.